vəziyyətdə şübhamızdır. Yenə bir daha Hamza xeyirli olsun. Mən əslində 2 gündür bizim Axsalı təmiz etdirdim ki, orada başlayaq. Orada dünən tabi məyyən olub, yenə təmir işləri getdi deyə vəkənlər işini qoxlayırlar, tozluğuna qarşıdır. Onun görə da məcbur olub burada mürəqqət səhniyyəti buyurur. İstərdim həm də nəzərin çatdıram ki, deməli, bu gün qonağımız var. Qonağımız həm təhsil nazirinin nümayəndəsidir, həm də Azərbaycan təhsil şəbəkəsinin direktor müavini Ramil Süleymanovdur. Deməli, Ramil həm də qeyri-hökumət təşkilatları ilə təhsil nazirləri arasında əlaqələndirici funksiyasını yerinə yetirir. Belə ki, bu son vaxtlar təxminən bir 3 ay olar ki, Respublikanın rayonlarında hərbi vətənpərvərliyin artırılması ilə bağlı seminarlar birlikdə keçmişdir. Sadəcə Ramil həmin tərbiyyənin bizim məktəbdə eləməməyinin səbəbi oldu ki, bizim onlar hər vaxt təmirlikdə seminar var idi. Deməli, 27 nömrəli və 21 nömrəli məktəblərdə Gəncə şəhərində belə tərbiyyənlər oldu, şagirdlərindən yuxarısını şagirdlər idi. Bu gün də biz belə fikirləşdik ki, bu gün elə bir Azərbaycan milli qəhrəmanlarından olan hamımızın tərzimiz, Allah onu yerəcənin tərzimi mübarizə qalmanın haqqında bir kiçik turbulent baxacaq. Deməli, bu yəqin görürsək, prezidentlə qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurasının dəstəyi vasitəsilə həyata keçirilib. Bir 15 dəqiqə Ram əlim üçün vaxtımız ayıraq, Ram əlim deyil sözü olacaq. Sonra biz şuramıza davam edirik. Çox sağ olun, dəyərli məhzələr. Hər birinizi salamlayıram. Məktəbimizin, yəni, məktəbdə təmir ilə bağlar olmuşdur, fərə təmir bağlar gedirdi. Artıq bir sağ olsun, öncə bağçılmaz. Yəni, aydın, maliyyə vəsaiti əsasında artıq məktəbləri təmirlə bağlı xüsusi işlər görür. Bu gözə bir məqsədir və bu gün də sizlərə qonaqlayıb. Əslində, bu tədbirlərin mahiyyətidir. Tədbirlərin mahiyyəti hərbi vətənpərvərlik dərslərinin təhsil məsələlərinin düzgün keçirilməsi tələbidir. Yəni, biz baxırıq, görürük ki, bugün ölkəmiz müharibə şəraitindədir. Yəni, müxtəlif deyil ölkələrdən, ölkəmizə yararlar uzanır. Və bunların qabağını almaq məqsədilə siz müəllimlər üzrə də böyük, deyək ki, öqləyindən üçün, siz dəyərli müəllimlərin məsləhətçisi əsasında bu vətənpərvərlik tərbiyəsi daha da artırılmasına, daha da bu işə təkrar verilməsində lazımdır. Bu günləri hazırlanan bu layihənin əsas məqsədi bu büyük maraqlı bir layihədir. Hazırlıq prezidentin qeyri-hökumət təşkilatları şurası maliyyə dəstəyinin əlində layihə həyata keçirilir və bilavasitə bu layihənin hər biri prezident aparatında dəstəklənir və ölkəmizin təhsil məsələləri üçün nədən də faydalı olduğunu bu önəmli bir layihə daşıyır. Və bu hazırlanan kiçik videosaq, yəni Mübariz İbrahimov haqqında olan bir videosaqdır. Əksərəfsiz Mübariz İbrahimov qəhrəmanlar haqqında məlumatlara maliksiniz. Sadə olaraq, bugün özündəki konfrizdir ki, bu hazırlanan kiçik bir videosaqda biz də sizə təqdim edək, siz müəllimləri yəni ixtiyarına verək və bu videosaqımızı burada qoyacaq, öncə mənimdə not tutaq olacaq. Mənim yəni bunu, yəni kim istərsə öz dərs dediyi siniflərdə onun takdir 5 dəqiqəsini, 10 dəqiqəsini ayırıb, yəni bunu uşaqlara göstərir və uşaqlarda o qrupu daha da yüksəltmək yəni lazım olacaq. Ona görə icazə verirəm mən onu təqdim edək. Thank you.
Thank you.